Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan bir daha Ermənistanı beynəlxalq hüququdan və üçtərəfli bəyanatdan irəli gələn öhdəliklərinə əməl etməyə, Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə qarşı yönəlmiş fəaliyyətlərdən çəkinməyə, təcavüzkar siyasi və hərbi təxribatlarını dayandırmağa çağırır. Bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin Ermənistan Xarici İşlər Nazirliyinin yanvarın 3-də yaydığı bəyanata dair şərhində öz əksini tapıb. Qeyd olunub ki, Azərbaycanın regional sülh, sabitlik və inkişafla bağlı mövqeyi prinsipial və ardıcıldır. Beynəlxalq hüquqa və formalaşmış beynəlxalq təcrübəyə əsaslanan tədbirlər davam etdiriləcək. Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycanı deportasiya və etnik təmizləmədə təqsirləndirməsi absurd olmaqla yanaşı, 20-ci əsrdə ermənilərin azərbaycanlılara qarşı törətdiyi Ermənistan və Azərbaycan ərazisində sistematik və ardıcıl etnik təmizləmə siyasətini örtbasdır etməyə cəhdidir. Azərbaycana qarşı ərazi iddialarının növbəti dəfə baş qaldırdığı 1987-ci ildən bəri 1 milyona yaxın azərbaycanlıya qarşı deportasiya və etnik təmizləmə həyata keçirilməsi, azərbaycanlılara qarşı Ermənistan tərəfindən qırğınlar törədilməsi tarixi bir faktdır. Bununla yanaşı xatırlatmaq yerinə düşər ki, 44 günlük vətən müharibəsində belə döyüş bölgəsindən xeyli aralı olan ərazilərdə həlak olan azərbaycanlı mülki əhalinin sayı, həlak olmuş erməni mülki əhalinin iddia edilən sayından dəfələrlə çox olub. Bütün bunlar hansı tərəfin mülki əhalini hədəf aldığını göstərən danılmaz sübutlardır deyə Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib. Vasif Talıbova dərs demişəm, dərsini oxumurdu, zəif idi. Bu sözləri deputat Fəzail Ağamalı Post TV-yə müsahibəsində deyib. O, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbov barəsində danışıb. Stat. Vasif Talıbov kimi insanlarla mənim hər zaman məsafəm olub. Baxmayaraq ki, mən ona dərs demişəm. Tarix fakültəsini bitirib. Dərs oxumurdu. Çox zəif idi. Amma sakit biri idi. Tərbiyəli idi. İndiki həyat yoldaşı sinif nümayəndəsi idi. Sonra isə evləndilər. Statın sonu. Azərbaycan Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli Ordubad rayonunda olub və sakinlərlə görüşüb. Səlahiyyətli nümayəndə görüşdə sakinlərin problemlərini və üzləşdikləri çətinlikləri dinləyib. Ümumilikdə 44 rayon sakininin şikayəti dinlənilib. 54 sakinin yazılı şikayəti isə baxılması üçün götürülüb. Görüşdə bildirilib ki, problemlər qısa müddətdə aidiyyatı dövlət qurumları ilə birlikdə araşdırılıb həll olunacaq. Fuad Nəcəfli görüşdən sonra Ordubad şəhərindəki Şəhidlər xiyabanını da ziyarət edib. Əl-Cəzairə kanalı Ukraynada yaşayan azərbaycanlı ailələrin müharibə dövründə üzləşdikləri problemlərdən bəhs edən reportaj hazırlayıb. 90-cı illərdən 4 yaşından bəri ailəsi ilə birgə Ukraynanın Mariupol şəhərində yaşayan Ülvi Zülfili şəhər Rusiya hərbçilərinin mühasirəsində olarkən çətinliyi ilə sağ qala bilib. Şahid olduğu partlayış onun günlərlə nitqində problemlər yaradıb. Müharibənin ilk günlərində yüzlərlə mülki şəxs, o cümlədən uşaqlar Mariupol Dram Teatrının zirzəmisinə toplaşaraq, gündə yüzlərlə insanın həyatına son qoyan Rusiya hərbçilərinin şiddətli atəşindən gizləniblər. Teatrın yanında 2 metrli hərflərlə uşaqlar yazısı olan lövhələrin olmasına baxmayaraq, bina martın 16-sında Rusiya qırıcısı tərəfindən bombalanıb. Ukrayna rəsmiləri və mediasının məlumatına görə bombardmanlar nəticəsində 600-ə qədər insan həlak olub. Hadisə baş verən gün 26 yaşlı gənc binada olmayıb. O, qanadlı raketin mərmər sütunlu ağ teatra dəydiyini kənardan görüb. Reportajda qeyd olunur ki, hazırda Ülvi ailəsi və Mariupolda sağ qalan digərləri ilə birgə Kiyevdə yaşayır. Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasından olan millət vəkili İbrahim Halil Yıldız'a qarşı sui-qəsd hazırlayan 2 nəfər saxlanılıb. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, həmin şəxslər PKK və YPG terror qruplaşmasının üzvləridir. Lakin onların adları açıqlanmayıb. Saxlanılan şəxslər deputatı öldürməyi planlaşdırdıqlarını etiraf ediblər. Türkiyə Böyük Millət Məclisində Şanlıurfanı təmsil edən İbrahim Halil Yıldız bundan əvvəl də həyatına sui-qəsd cəhdlərinin olduğunu bildirib.
Qızıl Elmanın səsdən sürətli variantını hazırlamağı planlaşdırırıq. Bu barədə Baykar şirkətinin rəhbəri Səlçuk Bayraktar məlumat verib. O bildirib ki, Qızıl Elma qırıcı təyyarələrə qarşı döyüşə biləcək. Qızıl Elma yoxsa F-35 sualına isə cavab olaraq qeyd edib ki, hələ ilk uçuşunu etmiş bir Qızıl Elmanı bir çox ölkədə çoxdan istifadəyə verilmiş bir təyyarə ilə müqayisə etmək çox doğru olmaya bilər. Lakin Qızıl Elma tam istifadəyə hazır olduqda F-35-dən bəzi xüsusiyyətlərinə görə üstün olacaq. Əvvəla bu pilotsuz, xaricdən idarə olunan təyyarədir. 5-ci nəsil təyyarələr çox inkişaf etmiş radar və sursata malikdir. Gələcəkdə 5-ci nəsil təyyarələri geridə qoyacaq. Bundan əlavə çox sürətlidir. Hətta səsdən sürətli variant hazırlamağı da düşünürük deyə o əlavə edib. Şirkət rəhbəri bildirib ki, bütün bundan əlavə Qızıl Elma agresiv manevrlər edəcək. Rusiyanın raketləri tükənib və cəmi 2-3 kütləvi hücum üçün raketlər qalıb. Bunu Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin nümayəndəsi Vadim Skibitski deyib. O, söyləyib ki, söhbət yüksək dəqiqlikli silahlardan gedir. Bura KH-101, KH-555 raketləri, İskəndərlər və digərləri daxildir. Onlardan uzaq məsafə üçün istifadə edilir, deyə o vurğuluyub. Qeyd edək ki, Ukrayna kəşfiyyatının rəhbəri Kril Budanov bu yaxınlarda bildirib ki, Rusiyanın silah arsenalında təxminən 150 raket qalıb. Onun sözlərinə görə bu göstərici Ukraynaya 2 kütləvi hücuma kifayət edə bilər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 5-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən şimal-qərb küləyi günün ikinci yarısında şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5-8, gündüz 8-12 dərəcə, Bakıda gecə 6-8, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunu, nisbi rütubət 60-70% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin bəzi şərq rayonlarında az yağıntılı olacaq gözlənilir. Dağlıq rayonlarda zəif qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.